Recording in progress. Salam. Biz bugün məntiqdən sahə və perimetrlə bağlı test izahlarının ikinci hissəsinə keçid edəcəyik. Gəlin baxaq suallara. Deməli, neçə qədər baxdıq suallardan? Deməli, 11-ə qədər baxdıq. İndi hal-hazırda baxacağımız 12-ci sual. 12-ci sualda gəlin əvvəlcə tapacağımız fiqurları müəyyən edək. Baxın, yuxarı hissədə burada bir dənə düzbucaqlı. Deməli, bunun eni 2A-dır. Uzunluğu da əgər 3A-dırsa da burada sahə nəyə bərabər olacaq? 2-ni vuracaq 3-ə 6. Bunu tapdıq. Sonra yoldaşlar, burada böyük bir dənə bizim üçün fiqur yaranıb. Baxın, əvvəlcə gəlin bu fiqurun sahəsini tapaq. Bu fiqurun yoldaşlar, bax burada bir 2A verilib, 3A da burada verilib. Onda bunun uzunluğu deyəcək, onda en hissə bura düşür. Əgər uzunluq enindən böyük olduğuna görə 6 buranı götürə bilərik. Onda deyəcək burada bizim üçün olacaq 5A. Yəni 2-nin üzərinə 3 gəldim, oldu bura 5A. Onda sahə nəyə bərabər olacaq? 5-i vuracaq 6-ya deyəcək 30. 30 kvadratı da böyük fiqurumuzdur. İndi keçək gəlin digərinə. Baxın, burada da bizim üçün bir fiqur var. Düzbucaqlıdır. Burada nə edəcəyik? Sahəsini tapmaq üçün en uzunluğuna yenə vuracaq. 3-ü də 4-ə vuranı eləyəcək 12. Çünki tərəf 3 biridir, 4-də biri də eləyəcək 12. İndi yoldaşlar, artıq sahələr var. 36, 12. Nə edəcəyik? Bunları da toplayacaq. Onda 30 üzərinə gələk 6, üzərinə gələk 12. O da bərabər də eləyəcək bizim üçün 48A kvadratı. Deməli, hansı cavabdır? Doğru cavab D variantı. Yəqin ki, başa düşmüş olduq. İndi keçid edək 13-cü suala. 13-cü sualda yoldaşlar, tərəf bizim üçün nə verilib? Tərəf bizim üçün 2A verilib. İndi əgər 2A verilibsə, gəlin görək neçə dənə burada kvadrat var. Əvvəlcə bunu tamamlamağa çalışaq. Kvadratların sayını bilək. Ondan sonra artıq tapmaq asan və rahat olacaq. İndi qırmızı rənglə xəttlədim. Artıq daha rahat görsənəcək. İndi buna oxşar biz əvvəlcə suallar işlədik. Yoldaşlar, onda tərəflər A verilmişdi. A veriləndə biz nə götürdük? Bax, burada sizin üçün bir kvadrat çəkəcəm. A verəndə dedik ki, sahə bizdə oldu A kvadratı. İndi yenə də bir dənə kvadrat çəkəcəm yoldaşlar. Əgər bura 2A-dırsa da, burada bizim üçün 2A-dırsa da, onda burada sahə nəyə bərabər olacaq? Sahə olacaq artıq 4A kvadratı. Yəni 2-ni 2-yə vuracaq 4A kvadrat. İndi bu sizi çaşdırmasın. Yəni bayaqki sualına deməyin ki, burada nədən 4 götürdünüz. Onda yoldaşlar, əgər kvadratın birinin, bir dənəsinin sahəsi 4A kvadratıdırsa da, mən görüm cəmi bir neçə kvadrat var? 1 dənə, 2 dənə, 3 dənə, 4 dənə, 5 dənə, 6 dənə, 7 dənə, 8 dənə, 9, 10, 11, 12, bax, aşağıda da var 13 dənə. Deməli, say olaraq 13 dənə kvadrat varsa da, 13-ü də vuracam 4 aya, yəni A kvadratı ümumiyyətlə hər birində var. O da eləyəcək bizim üçün 52 A kvadratı. Doğru cavab bizim üçün D variantı. Yəqin ki, başa düşmüş olduq. İndi gəlin 14-cü suala baxaq. Əslində 14-cü sual asandır. Yoldaşlar, bunu özünüz də tapa bilərsiniz. Burada elə bir böyük fiqur deyil. Bunu da özünüz evdə rahatlıqla tapa bilərsiniz. Asan sualdır. Dərsdə də bunu izah etmişdim. Bir daha yalına yazmayaq. İndi gəlin 15-ci suala baxaq. 15-ci sual biraz sizə çətin gələ bilər. Əslində bu da asan sualdır. Yoldaşlar, baxın, burada 3 verilib. Artıq iki xətlərin də verilməsi bunların belə deyim, tərəflərinin eyni olması ilə bağlıdır. Baxın, burada bizim üçün bir dənə düzbucaqlı yaranıb ağ rəngdə. Aşağı hissədə bir dənə düzbucaqlı yaranıb bizim üçün. Onda biz yoldaşlar, bu aşağıda verilən, bu orta hissədə verilən düzbucaqlının sahəsini tapa bilərik, tapa bilərik. Onda S nəyə bərabər olacaq? Əgər eni 2-dirsə, uzun da 3-dürsə də 2-ni 3-ə vuracaq 6. Bunu da tapanda yoldaşlar 2-ni 3-ə vuracaq 6. Deməli, bunların sahəsini tapdıq. Əgər yoldaşlar bunun sahələrini tapdıqsa 6, biz ümumi fiqurun da sahəsini tapa bilərikmi? Tapa bilərik. Nəyə görə? Uzunluğunu 8 verib, enini də 5 verib. Onda böyük S bərabərdir. 8-i vuracaq 5-ə. Deyəcək ümumi sahə də oldu. Yəni ümumi fiqurun sahəsi oldu bizim üçün 40. İndi biz
Bizdən soruşulan sayəni tapmaq üçün ümumi 40-dan da, yəni bütün fiqurdan çıxacağıq bu kiçik sahələri. Bu da qalacaq 40-dan 6, 34, 34-dən də 6 çıxacaq, eləyəcək bizim üçün 28. Deməli, doğru cavabımız 28 y kvadratı. Cavab A variantı. Yəni gəlin 16-cı suala baxaq. 16-cı sual belə qırıq xətlərlə verilib. Biraz çaşdırıcı görsənə bilər, çətin görsənə bilər, amma asan sualdır. Çətin deyil. Burada əslində yoldaşlar 2 dənə bizim üçün trapesiyanın verildiyini görəcəyik. Baxın, aşağı hissədə, baxın bu orta hissədə burada 2 dənə trapesiya verilib. Özü də eynidir. İndi yoldaşlar, iki başlı ox artıq bu trapesiyanın bizdən hündürlüyünü demək istəyir. Yəni, bax, onda demək istəyir ki, bu hündürlük 3-dür. Yəni, hər birində artıq bu qırıq xətlərlə verilən hissələr hündürlüklə 3-dür. Bunu bildim. Trapesiyanı sonra nə edə bilərik? Bax, yoldaşlar, bu yuxarıda 4-ə baxın. İndi onu biraz sarı rənglə yazın. Bax, burada 4 verilibsə də, o deməkdir ki, trapesiyanın bizdə yuxarı oturacağı, baxın, bu hissəsi 4-dür. İndi gəlin aşağı oturacağı tapaq. Aşağı oturacaq da yoldaşlar. Baxın, bu hissə 3-dürsə, burada bizim üçün 4-dürsə, burada 3-dürsə, onda deyə biləcək ki, aşağı oturacaq nəyə bərabərdir? Əlbəttə ki, 10-a bərabərdir. Aşağı oturacağın artıq 10 olduğunu bildik, yuxarı oturacaq da 4-dür, hündürlük də 3-dür. Onda biz gəlin burada perimetrimizi, sahəmizi tapmış olaq. Onda S bərabər olacaq. Birini tapsaq, digəri də eynidir. Onda yoldaşlar 4 üzərinə gələk 3. Bunlar da daha açıq şəkildə yazdım. Elə 4 bölünsün 2-yə, vurulsun hündürlüyə 3-ə. Bu da eləyəcək deməli 10, 14, 7, 7, 3, 21. Burada elədi sahə bizim üçün 20 kvadrat metr. Onda bu fiqurunda, yəni bu trapesiyanda sahəsi eləyəcək 21. Yəni ikisi də artıq eynidir. Bu ikisi də artıq eynidirsə də yoldaşlar, digər gəlin fiqurlarımızı tapaq. İndi bax, bu yuxarı hissədə, baxın, sarı rənglə, narıncı rənglə çəkdiyi hissədə fiqurun, yəni düzbucaqlının sayəsini tapa bilərik. Onda burada S nəyə bərabər olacaq yoldaşlar? Tərəfinin biri 4-dür, biri də 3-dür. 4 də 3, 12. Buranı başa düşdük. Ondan başqa, baxın, bu trapesiyadan yuxarı hissədə də bizim üçün bir dənə düzbucaqlı verilib. Bunu da biraz fərqli rənglə çəkim, gözünüzdə daha yaxşı görsənsin. Onda yoldaşlar artıq belə deyim, uzunluğu verilib 4. Uzunluğu verilib 4-dürsə də, o deməkdir ki, bunun bax, bu balicə tərəfi 1-dir. Niyə 1-dir? Çünki bu ümumi uzunluq 4-dürsə də, bax, bu balicə kiçik hissədə 3-dürsə də, 4-dən 3-ünü çıxacam, deyəcəm, onda bu tərəfin uzunluğu 1-dir. Eni 1-dirsə, uzunluğu da 4-dürsə, onda bu sahəsi nəyə bərabər olacaq? Sahəsi 4-ə bərabər olacaq. Bunu da başa düşdük. Onda gəlin digərində tapmış olaq. İndi sağ tərəfdəki, baxın, bunu da biraz açıq rənglə çəkdim. Gözümüzdə daha yaxşı görsənsin. Bunun da yenə eni bizdə 3-dür. Uzunluğu da sağ tərəfdə, sol tərəfdə verilmişdir, 4-dür. Onda bunun sayəsi nəyə bərabər olacaq? 3-ü də 4-ə vuracaq, eləyəcək bizim üçün 12. Artıq bütün fiqurların yoldaşlar sayəsini tapmış olduq. Gəlin hesablayaq. Onda S bərabər olacaq, ümumi S bərabərdir. 12 üzərinə gələk 4, üzərinə gələk 12, üzərinə gələk 21, üzərinə gələk 21. Bunu da toplayanda, neçə dəqiqə? Deməli, 42. 24 elədir bizim üçün 70. Deməli, nə aldıq? 70 kvadrat santimetr. Doğru cavab hansı cavabdır? D variantı. Yəqin ki, hər birimiz başa düşmüş olduq. İndi gəlin baxaq 17-ci suala. 17-ci sual üçbucaqla bağlıdır. Yenə də olsun. Baxın, ümumi bizdə uzunluq verilib 10 santimetrdir. Əgər 10 santimetrdirsə də, bu aşağı 5 santimetrdirsə də, deməli, buradan yarı ayrılır. Onda deyəcəm ki, bax, yoldaşlar, bura olacaq bizim üçün 5 santimetr. Bu hissəni də verilib 5 santimetr. Onda düzbucaqlı üçbucağın artıq katetlərini bildim. Katetlər deməli bir-birinə bərabər imiş, 5 və 5. Birini tapsam, yerində qalanlar da eynidir. Onda gəlin tapaq. Düzbucaqlı üçbucağın sayəsini tapmaq üçün oturacaqların hasilinin yarısını bərabər idi. Onda nə alınacaq? 5 vurulsun 5 bölünsün
2-yə. Deməli, 5 dəfə 5, 25. 25-i 2-yə böləndə 12, 12 tam onda 5. Deməli, əgər yoldaşlar biri 12 tam onda 5-dirsə də, yəni bax, bir dənə düz bucaqlı üç bucağın sayəsi 12 tam onda 5-dirsə də, onda bunda sayəsi 12 tam onda 5 olacaq. Bunda sayəsi olacaq 12 tam onda 5. Onda cəmi neçədən 12 tam onda 5 oldu? 3 dənə. Onda isə bərabərdir. 3 dənə biz 12 tam onda 5-i ya toplaya bilərsiniz, bir açıq şəkildə yazıb, ya da 3-ü elə 12 tam onda 5-ə də vura bilərik. Bu da eləyəcək bizim üçün 37 tam onda 5. O da hansı cavabdır? Doğru cavab D variantı. Yəqin ki, yenə də başa düşdük. İndi gəlirik perimetrlə bağlı sual nümunələrinə. Əslində bunlar da çətin deyil, asandır. Sadəcə düz bucaqlı ilə bağlı və yaxud da kvadratla bağlı perimetr düsturlarını bilməliyik. İndi yoldaşlar, perimetr nədir? Perimetr əvvəlcə ümumi mahiyyətini başa düşürük. Perimetr tərəflərin cəmi deməkdir. Yəni, verilən fiqurlarda tərəflərinin cəmi deməkdir. Baxın, yoldaşlar, burada bir dənə bizim üçün böyük bir dənə düz bucaqlı verilir. Əvvəlcə mən bu düz bucaqlını tamamlamalıyam. Tamamladıqdan sonra böyük düz bucaqlının perimetrini tapacağım. Sonra da qalan xətləri onun üzərinə əlavə edəcəyik. Bu fiquru tamamlayaq. Burada qırıq xətlər verir. Bu qırıq xətləri tamamlamaq üçün, bax, bu aşağıdakı xətti gətirib buradan yazacağım, yoldaşlar. Bax, bu xətti buradan çəkdim. Artıq onda nə oldu? Bu xətdən üstünə xət çəkirəm. Bax, bu yox oldu. Sonra, bax, bu qırıq xətti tamamlayacağım, yoldaşlar. Onda, bax, bu qırıq xət yox oldu. Bax, bunu götürdüm, yuxarı qoydum. Ümumi olaraq bu xətti birləşdirirəm. Fərqi nədir? Buradan hesabladım, eynidir. Onda yoldaşlar, bax, bu xətti də götürüb bura qoyacağım. Artıq bu fiqurun bütün tərəflərini birləşdirdim. Onda mən bu düz bucaqlının sayəsində perimetrini tapa bilərəm, bəli. Onda perimetr nəyə bərabərdir düz bucaqlı? Dedik ki, 2 vuraq, ya bütün tərəflərinin cəmi, yəni 8, 8, 14, 14 bu şəkildə toplaya bilərsiniz, yoldaşlar. Və yaxud da 2 vuraq, məsələn, A plus B düsturunla hesablaya bilərsiniz. İndi bəzi yoldaşlar desə ki, müəllimə, mən düstur əzbər bilmirəm, onda bax, yoldaşlar, burada 14-dürsə də, burada da 14-dür, burada da 8-dir. Onda nə edəcəksiniz? 8 ilə 8-i toplayacaqsınız, 14 ilə 14-ü toplayacaqsınız. Hər birinin, yəni 4-ünün də cəmini götürəcəksiniz. Eynidir, nəticə gəlmiş, çıxmış oluruq. Onda gəlin yazaq. 2 vurulsun 14 plus bizdə eləyəcək 8, bu da bərabərdir 44-də. Biz neynədik? Ümumi verilən düz bucaqlı perimetrini tapmış olduq. İndi bu xətlərdən istifadə elədik. Bizim, baxaq görək hansı xətlərimiz qaldı. Bir o qalan xətlərə də baxaq da, istifadə etmədiyimiz gəlin xətləri də tapaq. Bunun üzərinə əlavə edək. Deməli, ümumi 44, Z bu bəllidir. Hansı xətləri istifadə eləmədim? Bax, burada qalıb 2 dənə Z. Bax, üzərinə gələcəm bu 2-ni. Ondan sonra istifadə etmədim. Bax, bununla bu paralel bərabərlik var deyə eynidir o demək ki, burada 2Z-dir. Üzərinə gələcəm 2Z. Bax, yəni buranı deyirəm. Burada 2Z-dir. Bu Z-i silim, yəni artıq Z yazmıram, rəqəmlərcə yazırıq. Üzərinə gələk. Sonra bax, yoldaşlar, burada nə var? 4Z. Bax, üzərinə gələcəm 4. Yəni, bax, bu xəttin uzunluğunu. Sonra da bax, bu xəttin uzunluğunu. Burada 4-dür. Üzərinə gələcəm 4. Sonra bax, burada 2Z var. Əlavə eləmədim. 2Z onu yazacağım. Sonra bax, buranı 2Z də buradır. Buranı əlavə eləyəcəm. İndi, yoldaşlar, gəlin bunların cəmini ümumi olaraq tapaq. Deməli, 2, 2, 4 budur. 4 budur, 4 budur, 8 də budur. 44-ün üzərinə də bunları gəlsə eləyəcək bizim üçün, deməli, 8, 12, 60, bəli, 60. Deməli, elədir bizim üçün 60 Z. Doğru cavab A variantı. Bir daha deyirəm, perimetrdə diqqət edəcəyimiz, əvvəlcə perimetr nə deməkdir? Tərəflərin cəmi deməkdir. Əvvəlcə fiqurumuzu tamamlayırıq. Tamamlayandan sonra yerindən qalan xətlər, hansı xətlər verilibsə, hansı tərəflər verilibsə, onları üstlərinə əlavə eləyəcəyik. Yəni, baxın, bu üzərinə xət çəkdim, xətləri ona görə götürmədim ki, onu artıq bax, burada yuxarıda xətləri birləşdirəndə istifadə etdim də daha gərək qalmalı ona görə. İndi gəlin 19-cu suala baxaq. İndi yoldaşlar, 19-cu sualda nə düşünə bilərəm? Baxın, sol tərəf 8 sm-dir. Baxın, bu hissədə məndə 5 sm-dirsə də 8-dən 5 çıxanda
Onda baxın, bu mavi rənglə işarələdiyim yerə neçə santimetr qalır? 3. Burada 2 dənə hissədən ibarət olduğuna görə deyəcəm, bura 1,5-dir, bax, bura 1,5-dir. Əgər 1,5-dirsə də, onda baxın, bu iki xətli olan hissələrin hər biri bizim üçün oldu 1,5. Birinci bunu başa düşdük. İndi, gəlin bir əvvəlcə sahəmizi tapaq. En verilib, uzunluq verilib. Onda S nəyə bərabər olacaq? Sahə nədir? Sahədən o qədər danışdıq ki, artıq beynim də sahədə qaldı. Perimetr. Onda perimetr bərabər olacaq nəyə? 2 vurulsun. 12 üzərinə gələk 8-ə. Bu deyiləcək yoldaşlar bizdə 20, 20-ni 2-yə vuranda 40. Yəni biz ümumi perimetri tapmış olduq. Amma bu ümumi perimetri tapanda bizim istifadə etdiyimiz və istifadə etmədiyimiz xətlər var. Yəni, baxın, yoldaşlar, bu 5, bax, bu tərəfdə onsuz istifadə olunub. Yəni, bax, bu 5-i biz bir də qadir istifadə etməyəcəyik. Bax, bu xət artıq bu tərəfdə istifadə olunub. Bax, bu xətti istifadə eləməyəcəyik. Bax, bu xət burada yuxarıda istifadə olunub. Artıq bu xətti də istifadə eləməyəcəyik. Onda yerində bizdə nə qaldı? Baxın, bu 1,5-lər qaldı. Amma bu sağ tərəfdəki 1,5-ləri götürməyəcəm. Çünki artıq o 8-in içərisindədir də. Orta hissədə qalan istifadə etmədiyim 1,5-ləri üzərinə əlavə edəcəm. 1,5 bu, 1,5 bu, 3 bu eləyir. Aşağıdakı da yenə 1,5, 1,5, 3 də bu eləyir. Onda da 40-ın da üzərinə 2 dənə də əlavə olaraq 3 yazıram. Yəni, yenə də deyim, bu sizi çaşdırırsa bu üçlər, yəni daha açıq da yazın. Yəni, 1,5 üstə gələk 1,5, 1,5 üzərinə gələk 1,5. Yəni, üzərinə 6 əlavə edirsiniz. 6 əlavə edirik. Bununla da misalımızın sonu olmuş olur. İndi gəlin baxaq görək, bu da bizdən neçə eləyir? Eləyəcək əlbəttə ki 46 santimetr. Yenə də baxaq. Başqa nəsə də qalmadı ki bizim üçün. Bir hissə qalıb, yoldaşlar, baxın. Birini unutmuşuq. Qoyun onu da davamına yazaq. Haradır? İndi onu fərqli qələmlə göstərin. Bəzən gözümüzdən qaça bilər. Aha. Bax, yoldaşlar, burada baxırsınızmı? 2 santimetr var. Biz heç bunu istifadə etmədik ki. Baxın. Burada 2 santimetr var. Biz yaşılla göstərim. Baxın, burada 1-2 santimetr var. Bax, bunları götürmədik. Bunları istifadə etmədik. Deməli, üzərinə əslində 2 dənə də 2 əlavə eləməliyəm. Çünki bax, bu tərəflərdən biz istifadə etmədik. Bu tərəf də qaldı. Ona görə də cəmi neçə eləyəcək? 46, üzərinə 4 gələndə 50. Doğru cavab 50-dir. Əgər cavab 46 götürmüş olsaydıq, deməli səhv tapmış olardıq. Baxın, 46 cavabı verilib, 46 cavabı da verilib bizi çaşdırmaqdan ötürü. Ona görə də tərəfləri ilk öncə diqqətli tapmalıyıq. Cavab oldu 50 santimetr. İndi gəlin 20-ci suala baxaq. 20-ci sualda yenə burada tamamlayacağım yoldaşlar. Baxın, bu tərəflə tamamlayıb burada bir dənə düzbucaqlı yaradıram. Sonra bax, bu tərəflə tamamlayıb düzbucaqlı yaradıram. Yəni, bunların hər birini tamamlayıb burada bir düzbucaqlı yaradacağım. Niyə? Çünki fiquru bütövləşdirmək üçün mən onun perimetrini tapmam gərəkir. Tamamlayaq, yoldaşlar. Aha, artıq fiqurumuz tamamlanmış oldu. İndi gəlin baxaq. Yoldaşlar, bunların hər birinin tərəfini nə verib? Z verib. Baxın, Z veribsə də özdən 2 xətlə verib. Yəni, bunlar deyir ki, bir-birinə bərabərdir. İndi baxın, bura Z-dirsə, onda burada Z olacaq, burada Z olacaq, burada Z olacaq, burada Z olacaq. Cəmi neçə dənə Z oldu? Deyəcəksiniz ki, 5 dənə Z oldu. 5 Z buradır. Onda yoldaşlar 5 Z buradırsa da gəlin bu uzunluq hissədirsə də görək. Digər tərəf neçə Z-dir? Baxın, əgər 1 Z buradırsa da Z. Neçə dənədir? 1, 2, 3, 4, 5. Əslində 5-də. Bir dəqiqə. Səhv sanamadıq ki. 1, 2, 3, 4, 5 doğrudur. 1, 2, 3, 4, 5 doğrudur. Bir də baxın. Ola bilər diqqətimdən nəsə qaça bilir bəzən. Aha, doğrudur. 5, 5'dir. Doğrudur yoldaşlar.
İndi gəlin biz nə edəcəyik? Bunun perimetrini tapmağa çalışaq. Deməli, əgər bu 5 və 5-dirsə də hər tərəfi koyun buradan 5 yazın, buradan da 5 yazın. 5-dirsə də onda perimetrini tapaq. Deməli 5 5-dirsə də deməli bu bizdə hansı fiqurdur? Kvadratda. Əgər biri 5, biri 6, biri 4, biri 5 olsaydı deyərdim düzbucaqlıdır. Deməli onda kvadratdır. Kvadratın da perimetri nəyə bərabərdir yoldaşlar? Kvadratın perimetri 4 aya bərabərdir. Onda bərabərdir 4 vurursun. A neçə tapdıq? 5 tapdıq da. Hər zet belə deyim, hərəsindən bir dənədirsə də say olaraq 5 dənədir. 5-ə də vuracaq. Bu da eləyəcək bizim üçün 20. İndi birdən yadınızdan çıxıb gedib 5-i 5-ə vurub 25 götürərsiniz. Xeyr. Ona görə doğru cavab bizim üçün 20 Z. C variantı. Baxaq 21-ci suala. Görə 21-ci sualda bizə nə deyir? Yenə burada tərəflərlə bağlıdır yoldaşlar. Baxın, burada iki tərəfli ox verilibsə, artıq bura 10 santimetrdir. Əvvəlcə biz fiquru tamamlayacaq. Fiquru tamamlamaqdan ötürü buradakı xətlərdən istifadə etməm gəlir. Bax, yoldaşlar, bu xətti götürüb, bax, bu yuxarıda istifadə etdim bura qədər. Daha onda bu xəttin üzərindən dalğa çəkirim, yoxdur. Sonra yoldaşlar, baxın, bu xətti buradan götürürəm, gətirirəm. Bax, bu yuxarıda bunun uc hissəsini birləşdirirəm. Artıq bu xəttdə istifadə etdim, yoxdur. Sonra yoldaşlar, baxın, bu xətti götürüb, bax, bu hissiyə birləşdirəcəm. Artıq bu xətti yoxdur. Yəni, bu xətt yox oldu. İndi yoldaşlar, başqa nə qaldı? Bax, bu xətti də yenə götürəcəm, gətirirəm. Bax, burada istifadə elədim. Sonra bu xətti də buradan götürdüm, gətirdim, burada da istifadə elədim. Artıq istifadə elədiyim xəttlərlə işimiz olmayacaq. Yəni, o xəttlərdən biz artıq istifadə elədik. Ümumi sahəni də tapanda, onsuz o sahə bizim ümumi xəttlər, yəni onun içərisində olacaq. Başqa tamamlayacağım, bax, yoldaşlar, bu tərəf, onsuz bu tərəfi tamamlayır. Artıq mən bu xətti də istifadə eləməyəcəm, çünki artıq burada var. İndi mənim yerində hansı istifadə etmədiyim xətlər və yaxud da tərəf qaldı. Baxın, göstərəcəm. Baxın, buranı istifadə etmədik, buranı istifadə etmədik, yoldaşlar. Bunları istifadə etməmişik. Burada bizim üçün neçə verib? Baxın, 2A buradırsa da, onda 2A da buradır, 2A da buradır. Yəni, bunları istifadə etmədik. Ümumi uzunluq da verilib 7-dir bizim üçün. Əgər 7-dirsə də, n də verilibsə də, uzunluq 10-dursa da, n də 7 verilibsə də, onda nə edəcək? Onun perimetrini tapa bilərik. Onda P də bərabərdir, 2 vurulsun. Necə dəqiqə? Yox, 7 deyil, yoldaşlar. Niyə 7 deyil? Baxın, əslində 7 hardan haradır? Bax, 7 buradan buradır. Əgər 7 buradırsa da, burada 5-dirsə də, bax, burada 5-dirsə də, onda, yoldaşlar, bax, bu ümumi uzunluq bizdə nə qədər alınır? 12. Deməli, əslində, bura 12-dir. Onda 2 vurulsun. 2 vurulsun. 10 plus 12. O da bərabərdə eləyəcək bizim üçün 22. 22-ni də 2-yə vuranda 44. Biz ümumi böyük fiqurun perimetrini tapdıq. İndi bu perimetrin üzərinə, bax, bu istifadə etmədiyim tərəflərdə əlavə edəcəm. 44-də üzərinə gələk 2, üzərinə gələk də 2. Bu da bərabərdə oldu bizdə 48. Deməli, doğru cavab 48. Daha gedib cavabı 44 götürmək olmaz. 48A. Hər zaman diqqətli olmalıyıq. İndi gəlin baxaq 48-ci, 22-ci suala. İndi 22-ci sualda yenə eyni qaydadır, yoldaşlar. Burada tərəflərin hər birini tamamlamalıyıq. İstifadə etməliyik. Bax, yoldaşlar, əgər bura bizim üçün 2A-dırsa da, mən bu 2A-nı götürüb, bax, burada istifadə edəcəm. Artıq bu 2A mənim üçün yox oldu. Sonra yoldaşlar, baxın, burada 4A var. Bu 4A-nı da gətirib bu yuxarı hissəyə birləşdirdim. Buranı da başa düşdük. Ondan sonra, bax, burada A var, yoldaşlar. Bu A-nı da gətirib birləşdirəcəm. Burada onsuz verilib bizdə 2A-dır. Bax, buranı da istifadə eləyəcəm. Yoldaşlar, bax, buranı da gətirəcəm 2A-dır. Buradakı A-nı da gətirdim bunun yanına. Artıq bu A da yoxdur.
İndi bu bunun üzerine açın. Buradan 2'ni sizi çaşdırmasın. Artıq neylədim? İstifadə etdim. İndi yoldaşlar, buranı tamamladım. İndi onda bura neçə olacaq mənim üçün? Baxın, buranın, gəlin bunun üzərinə açım. Əgər 2A buradırsa da, yəni bax bu hissə bura qədər 2A idi. Buradan bura qədər 4A idi. Bax, bura qədər, bu hissəyə qədər 4A-dır. Yəni istəsəz biraz rəngli hissə ilə də bölə bilərəm. Bax, bura qədər 4A-dır. Artıq buradan da bura olacaq 2A. İndi biz ümumi olaraq bir tərəfi bu tərəfi tapa bildikmi? Yəni yox idi, biz tamamladıq. Onda gəlin görək neçədir. Bax 2, 4, 6, 6-nın üzərinə 4 gələndə 10. Deməli yoldaşlar, onda burada verilən ümumi, baxın bu uzunluq 10A-dır. Yəni bu ümumi uzunluq 10A-dır. Yəqin ki, bunu başa düşdük. Digər tərəf də verilib bizdə 5A. Əgər 10 biridirsə də 5 də biridirsə də ümumi perimetri buradan tapa bilərik. P nəyə bərabər olacaq? Deyəcək ki, 2 vuraq, 10 üzərinə gələk 5, vurursun 2. Bu eləcə 15, 15 2-yə vuranda neçə eləyəcək yoldaşlar? Əlbəttə ki, 30 eləmiş olacaq. Bunu da başa düşdük. İndi bizim istifadə etmədiyimiz xətlər qaldı. Gəlin onları tamamlayaq. Bax, indi mən bu yuxarıdan götürdüm deyin yoldaşlar. Bunun bu hissəsini də tamamlayacaq. Yəni yuxarıda necə tamamlamışıqsa da, baxın bu xətti götürüb buradan qoyacağım. Artıq bu xətt yoxdur. Ondan sonra baxın bu xətti götürdüm. Bax bunun uç hissəsinə birləşdirdim. Artıq bu xətt də yoxdur. Sonra bu xətti də götürdüm. Bax bu tərəflə birləşdirdim. Yoxdur. Bu xətti də götürdüm. Yoldaşlar, bu burayla da birləşdirdim. Artıq yoxdur. Yəni bu ümumi sahəni tapanda bunun içərisində getdir. İndi hansı tərəflərdən istifadə etmədik? Gəlin baxaq. Baxın yoldaşlar, burada bir dənə A var. Buranı istifadə elədik? Yox. Bax, bu A yazılan bu tərəf istifadə elədik? Yox. Buranı istifadə elədik? Yox. Buranı istifadə elədik? Yox. Deməli, bu xətlər əslində qalıb yoldaşlar. Bunların da hər biri bir A-dır. Yəni bir A-dırsa da onda nə edəcəm? 30-un üzərinə görün neçə dənə A eləyəcək? 1 dənə, 2 dənə, 3 dənə, 4 dənə. 4 dənə bir A gələcək. Ona görə də elə 4 dənə də üzərinə 1 əlavə eləyəcəm. Bu da eləyəcək mənim üçün neçə? 34A. Doğru cavab C variantı. Deməli, əvvəlcə ümumi fiqurumuzu tamamlayırıq, yoldaşlar. Tamamladıqdan sonra hansı xətlərdən istifadə etməmişiksə, hansı xətlər qalıbsa da, o xətləri də ümumi perimetrinə tapmışıqsa, onun üzərinə əlavə eləyəcək. Yəni, belə rəngli yazdım ki, gözünüzdən bir daha diqqətli baxarsınız ki, hansı tərəf istifadə etdik, hansı tərəf qaldı. İndi gəlin 23-cü suala baxaq. 23-cü sualda görək nə var? Bax, yoldaşlar, 23-cü sualda əgər bura 2A-dırsa da, onda burada 2A-dır. Onda bax, burada 2A-dır. Onda bax, mən bu xəttdən istifadə edərək, bax, buranı tamamlaya bilərəm, yoldaşlar, tamamladım. Artıq onda bu xətt yox oldu mənim üçün. Onda bax, buranı yox elədik. Yəni, bu xəttdən istifadə etdim. İndi görək başqa nələr var bizim üçün. Əgər 12 buradırsa da, 5A da buradırsa da, perimetr tapa bilərəmmi? Tapa bilərəm. Onda 2 vurulsun, 12 üzərinə gələk 5. Eləyəcək 17, 17-ni də 2 vuranda eləyəcək 34. Bunu da başa düşdük. İndi 34-ün üzərinə istifadə etmədiyim mənim tərəflər var, yoldaşlar. Gəlin baxaq, görək hansılardır. Baxın, bu tərəf burada var. Bundan işimiz yoxdur. Bu tərəf burada da var. Buna götürəcək. Yəni, bunlar artıq birləşdiriləcək. Ondan sonra, bax, bu tərəfin özü, bax, bu fiquru tamamlamaq üçün istifadə olundu. Ondan sonra, bu tərəfin özü, bax, bu tərəfi də istifadə eləmişik. İndi bizim qalan görən hansı tərəflərdir? Baxın, buradan istifadə etmədik, bunu istifadə etmədik, bunu istifadə etmədik. Bax, bura istifadə olunmayıb, bura istifadə olunmayıb, burada istifadə olunmayıb. Onda neçə dənə birdir? 1, 2, 3, 4 dənə. Yəni, bizim 4 dənə A-ımız var. Yəni, əgər tərəfin uzunluğu 1-dir, vahidə bərabərdir. Yəni, A yazılanda, yoldaşlar, bu deməkdir ki, vahidə bərabərdir. Yəni, 1A deməkdir.
Onda 4 dənə bir əlavə eləyəcək. Yəni burada yazılıbsa buradadır. Yəni yazılmamağına fikir verməyin. Yəni o demək deyil ki, burada yazılıb, məsələn, mən 3 ay götürəcəm. Xeyr. Çünki tərəf varsa da qarşılıqlı paralel olaraq var, ikisini də götürməliyik. Onda 34-ün də üzərinə əlavə eləyəcəyik. Bir dənə, iki dənə, üç dənə, dörd dənə A-nı, yəni 4 dənə biri. Sonra qaldı burada bizim üçün 2A, burada da qalıb 2A. Yəni 2 dənə də 2A-mız var. Üzərinə 2 dənə də 2-ni əlavə edəcək. Bu da 34, 35, 36, 37, 38, 40, 42. Deməli, doğru cavab nə oldu? 42A. Yəqin ki, hər birimiz başa düşmüş oldu. 34, bu da sonuncu sualımızdır. İndi gəlin 34-də görək bizdən nə soruşur? Yenə əvvəlcə qırıq xətləri yoldaşlar tamamlamamız gərəkir. Baxın, tamamlamaq üçün buradan bu xətti götürüb bax bu hissəyə çəkəcəm. Artıq bu xətt yox. Buradan da bu xətti götürəcəm, bax buranı tamamladım. Fiqurun bu hissəsini bitirdim. Sonra bu xətti də buradan götürəcəm, bax fiqurun bu hissəsinə çəkdim. Sonra bax bu xətti də buradan götürüb bu hissəsinə çəkəcəm. Yəni əvvəlcə ümumi bir fiquru tapmam gərəkir. Sonra yenə də keçirəm sol tərəfə. Bu xətti götürüb bura çəkəcəm. Bu xətti də götürüb bura çəkəcəm. Artıq burada tamamlandı. Bax bu tərəflər istifadə olundu. Bu tərəflər istifadə olundusa yoldaşlar, artıq bura 2 adırsa da deyəcəm burada 2 adı. Bu orta hissə 6-dır. O 6-dırsa da yoldaşlar, onda deyəcəm burada 2 adı. Onda mənim üçün bu düzbucaqlının uzunluğu nə qədər oldu? Baxın, 2, 4, 6 da bu 10-dur. Deməli, 10 da bu düzbucaqlının uzunluğu oldu bizim üçün 13A. Onda mən perimetrini tapa bilərəmmi? Tapa bilərəm. 10 budur. 3 də buradır. Amma bu tərəfdə bax 2-dirsə də burada 2-dir. Onda uzunluq da yoldaşlar 5 olacaq. N-də 5 olacaq. N 5-dir, uzunluğu da 10-dur. Yəni burada A-sı da var. Onda perimetr P bərabərdir 2 vurulsun 5 üzərinə gələk 10-a. 5-in üzərinə 10 gələndə 15, 15-də 2-yə vuranda 30. Biz ümumi bu fiqurun perimetrini tapmış olduq. İndi bizim burada istifadə etmədiyimiz tərəf qaldı yoldaşlar. Baxaq görək, bu da bizim üçün hansı tərəfdir. İndi gəlin onu rəngli çəkmiş olaq. Məsələn, narıncı ilə götürün. Baxın yoldaşlar, onunla yaxşı görsənmədi, yaşılla daha yaxşı görsənər. Baxın, bu tərəfi istifadə etdikmi biz? Xeyr, bu tərəf qaldı. Bu tərəfin uzunluğu nə qədərdir? Bu tərəfin uzunluğu, baxın, qarşı tərəfdə verilib 3-dür. Sonra başqa istifadə etmədiyim hansı qaldı mənim üçün? Başqa istifadə etmədiyim, baxın, bura qaldı. Bir dənə də bura qaldı. İndi ümumi olaraq yoldaşlar, bunun ümumi uzunluğu mənim üçün belə deyim 3 olaraq verilib. Əgər bu 3 olaraq verilibsə də, deməli onda deyəcəm ki, baxın burayla da bax bu ikisi birləşəndə bu da cəmi 3 eləyəcək də. İkisini də yanaşı qoyanda eyni uzunluğu təşkil edir. Bunun uzunluğu da olacaq. Yəni sadəcə elə bilin, düşünün 2 yerə ayrılıb. Onda 1,5 bu kimidir? 1,5 də budur. İkisi də birləşəndə, bax bunlar ayrı-ayrılıqdır. İkisi birləşəndə 3 eləyəcək. Onda burada belə deyim, bu ikisinə birlikdə 3 yazacağım. Yəni yəqin ki, başa düşdünüz. Yəni indi buradan qeyd etmirəm. Yəni onda 1,5 budur, 1,5 buna gəlir. İkisi birlikdə 3 eləyəcək. Onda yoldaşlar 30-un da üzərinə gələcəm. 3 üzərinə gələk 3, yəni 2 dənə 3-ü. Bu deyiləcək bizim üçün 36. Doğru cavab A variantı. Biz deməli sizinlə bugün sahə və perimetrlə bağlı test izahının ikinci hissəsinə baxdıq. Yəqin ki, hər biriniz başa düşdünüz. İndi nəyə başa düşməsəz bir daha dərsdə soruşa bilərsiniz və yaxud da şəxsdə də soruşa bilərsiniz. Hər birinizə uğurlar arzulayıram. Əvvəlcə özünüz yazmağa çalışırsınız, amma başa düşmədiyiniz halda yenə də dayandırıb izaha baxarsınız, amma yenə də çətin olarsa, başa düşməzsinizsə də bir daha izah edərəm inşallah dərsdə.
Hər birinizə bir daha uğurlar, gecəniz xeyrə qalsın.